Bakıda Kaspiyan Agro və 29-cu Azərbaycan Beynəlxalq Qida Sənayesi olan Interfood Azərbaycan sərgiləri keçiriləcək. Studiyamızda bu barədə danışmışdıq. Sərginin detallarına dair isə bugün mətbuat konfransının təşkil olunacağı gözlənilir. Hazırda əməkdaşımız Zeynəb Nadirova həmin konfransdadır və detalları bizimlə bölüşəcək. Hər vaxtın xeyir olsun Zeynəb. Salam Çinarə, hər vaxtın xeyir, salamlayıram səni. Bəli, düzgün vurğuladın. Bugün sərgi keçirilir, Kənd Təsərrüfatı Nazirliyi və Qida Təhlükəsizliyi Agentliyi birgə keçirir. Eyni zamanda Kaspiyan Agro və bununla yanaşı Interfood Azərbaycan da iştirak edir sərgidə. Sərgi nə zamana kimi davam edəcək və sərgi nəyə hesablanıb? Bununla bağlı təbii ki, Kənd Təsərrüfatı Nazirliyinin sektor müdürü Toğrul Qafarbəyli məlumat verəcək. Odur ki, Toğrul bəy, eşidək sizi. Sərgi nəyə hesablanıb və nə zamana kimi davam edəcək? Biraz öncə mətbuat konferansında qeyd edildiyi kimi Kaspiyan Agro və Interfood sərgiləri 15-17 may cari ilin 15-17 may tarixlərində öz işinə başlayır. Sabah səhər saat 10-da açılış mərasimidir. Rəsmi dövlət qurumlarının və rəsmi dövlət şəxslərinin iştirakı ilə sərgi bu il 3 gün davam edəcək. Biraz öncə elan olunduğu kimi 2025-ci ildə planımız bundan ibarətdir ki, sərgini bir gündə əlavə edərək 4 günlük bir çərçivədə keçirmək mümkün olsun. 38 ölkədən 400-dən çox şirkətin iştirakı gözlənilir. Onun 40%-dən artığı yerli şirkətlərdir, 60%-dən artığı isə deməli, xarici şirkətlərdir. Ümumi olaraq sərgidə yeni innovasiyalar, texnotransferlər, sahənin yenilikləri göstəriləcək. Beynəlxalq Aqrar İnnovasiya Forumu keçiriləcək 3 gün ərzində 10 paneldən ibarət. Əlavə olaraq Yaşıl Dünya naminə həmrəliyi ili ilə bağlı ilin ən böyük hakaton müsahibəsi keçiriləcək. Qısaca olaraq bunları qeyd etmək istərdim. Təşəkkür edirəm. Eyni zamanda Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü Mansur bəy yanımdadır. İstəyirəm elə ondan da ilkin bir neçə məlumat alaq. Mansur bəy, eşidək sizi. Ümumiyyətlə Interfood Azərbaycan 2024 sərgisindən bu il gözləntilər nələrdir və ötən illərlə fərqli olaraq hansı yeniliklər olacaq və bununla yanaşı daha çox hansı istiqamətdə mövzular müzakirə olunacaq? Buyurun. Çox sağ olun, təşəkkür edirəm sizə də. Deməli, mətbuat konferansımızda qeyd olunduğu kimi, ümumiyyətlə, son illər ölkəmizdə qida təhlükəsizliyi ilə bağlı həyata keçirilən islahatlar, eyni zamanda görülən işlər, ölkəmizdə qida sənayesinin inkişafına, xüsusilə də bu sahədə çalışan sahibkarların öz fəaliyyətlərini beynəlxalq tələblərə, standartlara uyğunlaşdırılmasına köməklik göstərib. Təbii ki, burada sərgiyə də biz baxanda gördük ki, burada yerli sahibkarlar yanaşı, beynəlxalq sahibkarlar da beynəlxalq sahədə çalışan, tanınmış qida sektorunda olan sahibkar subyektlər də bu sərgidə iştirak edirlər. Və qeyd eləmək istəyirəm ki, bütün bunlar həm istehlakçılarımıza təhlükəsiz, sağlam qida məhsullarının çatdırılmasına imkan yaratmaqdan yanaşı, həm də həmin məhsulların, yəni təhlükəsiz qida məhsullarının ixracına geniş şərait yaradır. Təbii ki, bütün bunların hər biri bu sahədə olan sahibkarların öz fəaliyyətlərini norma və qaydalara uyğun şəkildə tənzimləməsi ilə bağlıdır. Və onu da qeyd etmək istəyirəm ki, sərgidə Aqdamda xüsusi güşəsi olacaq və biz burada xüsusilə bu günləri ölkəmizin 17 bizim laboratoriyamız var, hansı ki bu laboratoriyalar müasir tələblərə uyğun fəaliyyət göstərirlər. Həmin laboratoriyanın xidmətləri nümayiş olunacaq sahibkarlarımıza və eyni zamanda biz hər zaman sahibkarlara bu sahədə metodiki dəstək göstəririk. Bizim güşəmizdə də bu dəstək əyani şəkildə nümayiş olunacaq və sahibkarların hər birinin eyni zamanda istehlakçılarımızı dəvət edirik, sərgidə aktiv iştirak edəsinlər. Təşəkkür edirəm məlumat üçün. Bəli, Çinarə, sərgi ilə bağlı informasiyaları diqqətinizə çatdırdıq. Təbii ki, mətbuat konfransı bitdi, sərgi davam eləyir və may ayının 14-nə qədər davam eləyəcək. Bizim isə hələlik bugünə olan informasiyamız bundan ibarət idi. Söz yenidən səndə.